Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan 3-cü videomuzu çəkirik. Çəkilişimiz Namiq qardaşın həyətindədir. Bugün burada evimizin bünövrəsini qazıb tökürük. Allah Pənah qardaşın canını sağ eləsin. Pənah qardaşın maddi dəstəklə. Hər kəsdən xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişimizi daha çox insanlar görsün. Bəli, əzizəcək, gördüyünüz kimi simetimiz də gəldi. Həm xoş gəlmişsən, çox sağlam, Allah canını sağ əsin. Salam Möhüş, gördüyünüz kimi əzizəcək, Cəfər gəlibdi. Kömək eləmək Cəsar Ədəmi'də, Rafiq Əmi'də. Xoş gəlmişsən Cəsar Ədəmi, həm ki sən gəlsən. Rafiqmə xoş gəlmişsən, Allah canını sağ əsin. Allah kümək olsun. Şöyədəm xoş gəlmişsən, həm ki sən gəlsən inşallah. Sağ olun, yorulmayasın. Sağ olun, sağ olun. Bu da hoş gün, bu da hoş. Vale, gördüğünüz gibi. Şoklara getirmişim burada bir gün var. Işte. Allah hoş gelmişsin. Ona göre de senin yerin bilinmez. Çok sağ ol, Allah kömək olsun. Allah şefa versin inşallah. Senin yerin bilinmez. Yani hakikaten de beni evde bilirler, anamı verdiler. Ben de sonra çıkmam Allah şefa versin. Bəli, bəli. Prost yani bu işe göre dedim en azından. Allah şefa versin. Allah yanımda olup giriş görsün. Allah kömək olsun. Allah hemen hürmet. Allah şefa versin. Bəli, əzizə gördüğünüz gibi 15 kişi de siment almışıq. İnşallah burada işlenecek. Evet, onu yavaş yavaş yapalım. Sefa hoş geldin bize sana. Dostlar, tarif edelim videolarımızı beğendim ve kanalımıza abone olunca daha çok insanların onunla sizin güzel işlerimiz. Emeğimiz ne tarif değil mi? Kaşak, kaşak, Allah hayırlı. Amin. Yani bu evde yaşıyorlar emi. Ya akşam evin içine yakır. Hanım lan. Onu seçemez. Ondan ben böyle sağlam. Ya. Bunun bir tane kaç mısınız? Vallahi bir tane önünüzden bak. Bel gördünüz ki ben size artık bir tane de kazacak bir tarafta inşallah betonu vereceğiz inşallah. Bravo. Bu seyahat benim arada. Gelişiyoruz, gelişiyoruz birazdan. Bir saat. Vallahi süper. Ha şöyle buraya evin arkası olduğunu şöyle buradan kazanmayıp ki havadan köy görmesin. Nasıl olmaz. Bəli. Buradan yəqin ki evəcə alarlar da. Bəli, çox düz. Ha, təşəkkür. Allah xeyir. Çox sağ olun, Allah canını sağ versin. Ay yox, yox, burada abi yensiz, burada Cinil bir yorulmayasınız, Namiq amca yorulmayasınız. Allah çok çok hayır versin inşallah. Allah Allah kömək olsun, Allah çok yardım sağ. Edən kardeşlerimin canını sağ eləsin. Amin. Bunun bərəkətini bol eləsin. Var olsun, Allah köməyində dursun. Amin. Bu zabora görə Allah hamısının canını sağ eləsin, amin. Bizə dəstək oldular. Allah Pənah hanımın qadını bol eləsin. Pənah kardeşini Allah görün, göyün qıbrası. Allah onun yerinə gələsin. Amin, sifdən o bu qoydu inşallah, Rusun yaxşı olar. Bərəkətini bol eləsin, Ruslan kardeş. Allah amin. Sizləri də var eləsin, sizləri çok də qorusun. Elşan kardeşine Allah canına sağlık versin. Çok sağ ol Cüneyb, Allah çok şükür edin. Qada görme, qada görme. Gördüğünüz gibi əzizlər, burada təmiz işler görülür ki, hörgü hörlüğünü müharibə etmektedir. Hörgü hörlüğünü gördünüz ki məzəcəcək artıq babaşəmdə çölümüzün kapıyan bir tarafdır. Ruslan bağışla sözü getirdim. Yonma işin zadını aparacağım qaşıya. Dolğulayacağım, zətirpələyəcəm. Çok güzel, çok süper çıxıdı. Allah ellerini qollarını vurasın babaşəmdə. Günel bacı bak gör pilləkənin günlər güldü valla çiçəkdir. Allah çok çok xeyir versin. Amin. Allah sən canı sağ olsun ki yüksək sürətlər iş gördün burada. Yüksək keyfiyyətlə iş gördün. Allah sənin köməyin olsun inşallah babaşəmi. Allah razı olsun. Allah kömək olsun ki borcumuz, borcumuz. O cür kişi kimi erişənin yanında nətər iş görməyəsin. Çox sağ ol. Çox sağ ol. O cür qardaşlar baxar, nətər onların gördüyü qəpi-qəpi pulu biz istifadə eləməyək. Bu yavaş yavaş düzəlir Allahın köməyi ilə. Allah kömək olsun. Burada heylak kömək edin, heylak. Allah razı olsun. Pul sarı heylak bizə kömək edin. Allah canını sağ etsin inşallah. Allah razı olsun. Yaxşı olacaq. Bu da ki o mən miqrantam da. Xəyyan demişdi.
Migrantın için instrument hazırdı. Instrument bugün yağlar bir şey. İnşallah. Kaçkın adam onlar. Bari. Cesedim yorulmuyor, senden kolların var olsun. Çok sağ ol ki geldiğin için. Allah canını sağ olsun inşallah. Allah kömeğin olsun ki çağrışımıza geldin. Borcumuz mu? Çok sağ ol. Görünüşü mezzesi en azdı. Gelin, en nedir iyi. Dəyərli dostlar, əziz izləyicilər, şəkildə gördüyünüz şəxs Ağcabədi rayonunun Məhəmməd küçəsində yaşayan 25 yaşlı Roman qardaşdır. Qardaşımız qaraciyər seriozundan əziyyət çəkir. Təcili qaraciyər köçürülməlidir. Əməliyyat üçün 45 min manat pul lazımdır. Vaxt çox azdır. Xahiş edirəm Azərbaycanımızın bütün yardımsever, xeyirxah insanlarından qardaşımız üçün əlinizdən gələn maddi köməkliyi edəsiniz. Qardaşla əlaqə saxlamaq üçün, qardaşa yardım etmək üçün gördüyünüz hesab nömrəsinə istədiyiniz məbləği yollaya bilərsiniz. Hər birinizdən xahiş edirəm, Allaha xatir, qardaşımızın cavanlığına xatir, əlinizdən gələn maddi köməkliyi edəsiniz. Onu da qeyd edim ki, qardaşın qapı bir qonşusu 4 ildir ki Podolski şəhərindən durmadan bizim layihəmizə maddi yardımlar edir. Qardaş özü hal-hazırda Rusiyanın Podolski şəhərindən də Roman qardaşımız üçün əlindən gələn maddi yardımları edir. İnanıram ki, xeyirsevər Azərbaycan milləti qardaşımız üçün öz maddi dəstəyini edəcəklər. Hər şey dəşəyədir. Bax, bu evdə hər şey super çıxdı. Çıxmalıdır, nə? Bəli. Çünki ehtiyacı olan nəsə çıxmamışam. Bu, bəs nə? Çünki həvəs ötkili. Həvəs. Həvəs olmazsa, bax, 100 min yetişir. İşdə ki, bir həvəs olmaz, olursun. Çoxdur. 12 apar tolla. Çoxdur. İnsan gələ həvəslə işləyək. Bəli. Həvəs dilində iş tez gedir. Ruhla iş görsən, gözəl iş görsən. Bəs nə? Şunu sevməlisən. Bəli. Neyro babanın babidən çıxıb dolduran. Video, birinci video yükləmişsiniz. Bəli. Nətərdir? Yaxşıdır, qəşək. Gələndə öz çalışımı da getirərim. Axşamdan bura bizə də öz çalışımı da gətirərəm ula. Ay ölənəm. Bu gecədə nə məni? Bu gecədə qaranlığa da. Bu gecədə. Günəm bax. Gecədə. İndi tezdən inşallah gələndə öz çalışımı da gətirərəm. Qazım gəlsin. Ha yox, kim çıxar? Namus. Anda sən çıx. Am bu naməm səhərsə gəlsəydi çatdıra bilərdik. Bir belə getsən bəs eləyərəm. Ha. Nə bacarsan çalış oturdu. Elə bonsuz oturacaqdı. Ne var? Sen böyle buca keşke. Ne şimdi
Bəli əziz, artıq gördüyünüz kimi beton tökməyə başladıq, betonumuz hazır idi. İnşallah əziz, bu gün nə qədər tökə bilsək, o qədər tökəcəyin inşallah. Qalanı sabah edəcəyin, tökəcəyin inşallah. Dəmiri bax çevirərik. Qoy bir saat gəlin. Anuram, birinci buranı tökəcəyim, de? Bəli, bəli, bəli. Birinci buranı tökəcəyik, sonra bir oranı tökəcəyik. İnşallah. Axırda bir qarba verən ağzına çıxacaq ki, yəni bir əkin daha burada çağırıq da. Bəli, birinci buranı tökəcəyik, sonra? Bəli, bəli, bəli. Bir çiçik çevirik, de? Bəli. Bunu da yumuşak mı olsun? Bunu da bugün ne kadar edebilsek o da deri? Bugün Allah koysa kısmet olsa bir saniye. İnşallah. Elimiz bol olacağı aromasın. Ayşe ben ayırsan. Ayşe ben. Ayşe ben. Nurlan da spor eləmiyin o barıda. Nurlan hoşlanır. Nurlan mı? Çok. Daha rahatsın. Şebelliğe gidiyor. Efer. Qum, sən də şeybə görə. Qumla şeybə görə, görə mi şeybə mi? Qumun altında. Qumun altında. Qumun altında, qum da var. Qumun altında var. Allah görə ki, şeybən qumun altında. Onun yarısı şeybən. O yarısı şeybən. Yox, qum Allah görə, inanmıyorum. Qum görəcək. Ha, Allah öyləsin. Qum çox. Da qalma, da qalma, da qalma, da qalma. Getirmedi oğlum. Orada da bakıyor. Getirmedi. Ne yaptın? Ne yaptın oğlum? Yerinlendirin lan oğlum. Sonra kaçtı yani. Öyle oldu. Öyle oldu. Kanka şeybel üstüne getir. Bir tane aldı. Böyle Dostlar, hər birinizi xarik edirik, videomuzu bəyənin. Gözələrsə videomuzu bəyənin.
Mahmut öbür tarafın elin kuş hazırdı her şey. Az hazır. Sen ne lazım ne dedin? İnşallah. Sen bir tane bakayım bir bol göt oldu şu an gördüğünüz. Hayır tamam. Evet, çılak varsa lazım. Çılak varsa lazım. Vuruyoruz. Tabii ki bir daha bir daha. Kara canavar. O burası da işler içeride ha. Ha bak. O da çıkabilir. Ha da yanınıza yapayım. Şey yanınız. Bak kırağa koyma. Usta. Oran eter gelebilir. Yanınız sonu. Ha hele bu. Geç kız. Ha komşumuz için de hoşun geldin mi? Hayırlar verdi bakalım. Allah çok çok hayırlarını versin. Efendim sana bakıyorum. Eyvallah, Allah hamd olsun. Güzel işti. Allah destek olanların da. Bırak buraya mı? Ha buraya ne yapayım? Beh. Ha güzel insanlar. Ellerimiz kollarımız ağrımasın. Amin. Güzel, bu tür dendes, yumurek işlemiş. Ben, eski yumurek canlısı, evet. Allah'ın elbette canlısı var. Allah kazançtan boyasın. Bura da bak, yazın. Eşek, valla eşek. Görülen işten gülü gel bakalım. Allah her bir desteği olan insanların Allah canını sağ olasın, ömürlerini uzun desin. Uca Tanrı her birini korusun. Amin. Burada da aldı rafkını. Oturan sayı ve derci de bir eşek, vallahi eşek. Bu devreden konkret danışıyoruz, ön kurslan. Bir ev damı düzeltmek mümkün değil. Ben çok rafkını. Bu kadar insanlar ağzına zaklı vezikte yaşayır için Allah'a mı bulsun? Çetin vezikte. Bizce çöre doğru takılır. Bu boyda ev içinler kardeş, bu boyda imaret içinler. Geldiğin bir mehlazıdır bu insanlar. Ben çok gelirim mehlazıdır rafkını. Bu insanlara değer vermek lazımdır. Bu da bizim değerli, hürmetli, el kabiliyetiyle bir öneter diyeyim. Önde gelen kardeşlerimizden biridir. Sağ ol, Allah razı olsun kardeş. Hoş sözler ver. Emelinle, hareketinle, sözünle. Sağ ol abi. Her şeyi yeri bilen bir insandır. Ben bir başa üreysin, üre. Sağ ol, sağ ol, Enzim, sağ ol. İnşallah geçim başlayın yoksa... Haa yok geçim başlayın da yoksa sıfırda para... Nasıl büyüm buradayım da sıfırda paralarını görürsün. Geçim başlayın. Buradan doğulsun buradan. Mekan doğulsun buradan. Bir tane de lak kıracak. İnşallah. Her şey güzel olacak. Tohum ziyanı yok. Az oldu. Tohum yanına çıkardım. Açıkçılık kanıyla kurmak lazım için. O değilleri kara bulut üzerimizde gelir ne kadar. O kara bulut demek ki ısından gelir, yağış da gelir. Gelsin yağış da getir. Yağış da getir. Vurunca tutmuş yoksa katılmalı. Ben de gelip olsun. Elif başkanım. Hadi
Her maşın gelince fikirleşme ben atarım. Bak adam kim veren almadı? Abi. Para mı? Çek. Cimizde gap işte yok diyor musun? Gap yok. Koyun. Yok. Yarım. Motor zeytin de pavlıyor. Motor da zeytin. Motor Bəli dostlar, əziz qardaşlar, biz artıq evimizin təməlini, bünövrəsini tökürük. Allah çox çox xeyir versin. Pənah qardaşın Allah canını sağ eləsin. Cibi dolu, ömrü uzun olsun. Pənah qardaşımız dəyərli izləyicilər 150 manat bu günlərim hesabımıza pul göndəribdi. 100 manat Mingəçevir şəhərində yaşayan qazımızın ailəsi üçün 50 manat isə dünənlərin bizim həyətimizdə qurbanlıq ət payı alan səlihli anamız üçün. Allah canını sağ, ömrünü uzun eləsin. Burada çalışan uşaqların Allah canını sağ, ömrünü uzun eləsin, cəsarətin, Nurlanın, Rafiqin və Qaradanavarın. Allah yormasın, Allah əllərin, qolların var eləsin inşallah. Hər kəsdən xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişimizi daha çox insanlar görüb bəyənsinlər. Yaxşıdır Namiq, çox qalın getmə. Dün öyle çox qalın qazılır, dərin qazılır. Dərin ziyanı yox deyə biliyoruz, amma elə bir. Rafiqi də sağır, Rafiqi də sağır uşaqlar. Rafiq! Yine uşaqlara yemək hazırlar axşamına. Buradayıq, heç səhərə qədər buradayıq. Solpadan, kartofdan, zaddan. Bunlar lan olan yerdə iş gedir də dəyərli izləyicilər. Hə, namı, ağzı bərgə, ağzı bərgə. Hə, yaxşıdır, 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 yaxşıdır. Rafiq, gəl qardaş, işim sizə özündür. Başlı istəyəm, sən bir deyəm. Dəyər dostlar, biz çəkilişimizi sona çatdırırıq. İnşallah çəkilişimizdən dərhal sonra canlı yayımıza başlayacaq. Bax burada canlı-canlı uşaqlar, igidlər işləyəcəklər. Siz də ekran arxasından baxıb həzz alacaqsınız. Hər kəsdən videomuzu bəyənməyi xahiş edirəm. Şöhrət qardaşımız da buradadır. Allah şəfasını versin, ömrün uzun eləsin. Komanda buradadır. Komanda ölməz, vətən bölünməz. Cəsarət sağ olsun. Qara canavar sağ olsun, Nurik sağ olsun və ən əsas da qrup rəhbəri. Qrup rəhbəri bizim Rafiq qardaşımız. Rafiq qardaş, qrup haqqında izləyicilərimizə məlumat verərdin. Qrupun fəaliyyəti ilə bağlı. Allah canlarını sağ eləsin. İşləri uşaqlardır, yaxşı işləyirlər. İnşallah tez bir zamanda qurtararlar. İnşallah. Dostlar, bu gecə buradayıq. Səhərə qədər komandamız burada. Canlı gedə-gedə
öz işlerini, öz hünerlerini göstereyim. Sizden videomuza bakıp beğenmenizi ve maddi destek olmanızı xayiş edirəm. Elinizden ne gelir uşaqlara destek olun, mənəvi destek olun. Çünkü canlı canlı rəyləri oxuyur ve uşaqlar bundan da daha da ruhlanacaklar. Allah sizlerden daimi razı olsun.